Bölüşerken adam çok heyecanlanır, qəribə hisslər keçirdir. Prezident İlham Əliyev Xankəndi şəhərində Azərbaycanın dövlət bayrağını ucaldıb və çıxış edib. Aferin, aferin. Allah korusun prezidentimizi. Allah bizi həmişə qalib etsin. Məni emosiya boğdu deyə fikrimi tam ifadə edə bilmədim. Allah Teala bizim millətimizə həmişə qələbə qərarı versin. Allah prezidentimizi, Ali Baş Komandanımızı, o gözəl insanı və o böyük sərkərdəni qorusun. Və hər zaman millətimiz bu cür bir çırağın ətrafında oturmuş kimi, bir ailə kimi, bir yumruq kimi olsun. Çünki Xankəndində Azərbaycan xalqının, o mübarək bayrağının ucaldılması bizim yenə söylədiyim kimi 218 illik savaşımızın sonunda Azərbaycan prezidentinin bastığı möhürdür. Eşq olsun Azərbaycan xalqına, onun prezidentinə və şükürlər olsun ki, biz bu günü görə bildik və gəldik bu günə. Azərbaycan apardığı siyasətə qarşı uzun müddət təbliğat aparılırdı. Deyilirdi ki, nə zaman Xankəndində bizim bayraq ucalacaq? Üzr istəyirəm, bir daha vurgulayaq, bunu dönə-dönə yorulmadan səsləndirmək həvəsindəyik. Azərbaycan Prezidenti İlham Əliyev Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını ucaldı və çıxış edib. Təkcə bugünkü gündə digər hadisələr də önəmlidir. Məsələn, Ağdərə üzərində artıq Azərbaycan bayrağının dalğalanması, Sərsəng su anbarının ərazisində Azərbaycan bayrağının dalğalanması və bir daha son dəqiqə xəbərini sizinlə bölüşək. Prezident İlham Əliyev Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını ucaldıb və çıxış edib. İrəliləyən dəqiqələrdə və ya saatlarda yəqin ki, bununla bağlı video materialları, kadrları biz daha böyük həvəslə izləyəcəyik. Bax, böyük monitorda gördüyünüz şanlı bayrağımız, müqəddəs bayrağımız artıq Xankəndi şəhərində bu dəqiqələrdə dalğalanır. Ağdərədə dalğalanır, eyni zamanda Sərsəng su anbarı ətrafında, daha doğrusu ərazisində dalğalanır.